27 yaşında şəhidli zirvəsinə ucalan Cəlal Vəzirov ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə medalları ilə və vətənə xidmətə görə ordeni ilə təltif edilib. Doğulduğu Beyləqan rayonun Qarallar kənd sakinlərinin arzusu bu yaşayış məntəqəsinin Qarabağ müharibəsində yeganə şəhidi Cəlalın adının məzun olduğu orta məktəbə verilməsidir. Vəzirov Cəlal Bədirxan oğlu 1993-cü ildə Beyləqan rayon Qarallar kəndində anadan olub. Həqiqi hərbi xidmətini başa vurduqdan sonra tərxis olunub. Lakin 2-ci Qarabağ müharibəsi başlayanda könüllü olaraq döyüşlərə qatılıb. Cəlal Füzuli istiqamətində döyüş tapşırığını yerinə yetirən zaman şəhid olub. Təhsil aldığı Qarallar kənd orta məktəbində sinif otaqlarının biri qəhrəman Cəlalın adını daşıyır. Pedaqoji kollektivin arzusu isə məktəbə onun adının verilməsidir. Bizim məktəbimizin şəhidi Vəzirov Cəlal Bədirxan oğlu 2013-cü il məzunudur. Hər bir müəllimin sevimlisi olub, çox fəal şagird olubdur. Və mən kənd ictimaiyyəti adından müraciət edirik ki, çox xahiş edirik. Bizim 30 ildə kəndimizin bir şəhidi var. Və Vəzirov Cəlal Bədirxan oğlunun adının əbədiləşdirilməsi üçün bir müraciət edirik. Nümunəvi intizamlı, yaxşı oxuyan bir şagirdimiz olub və ona görə bizim istəyimiz var yuxarı orqanlardan ki, bizim məktəbin adına Vəzirov Cəlal Bədirxan oğlunun adı verilsin. Bəli, bu arzu tək müəllimlərin deyil, kənd sakinləri, o cümlədən müharibə veteranlarının da istəyidir. Həm də ona görə ki, Qarabağ müharibəsində Qarallar kəndinin yeganə şəhididir Cəlal. Onun atası Abuşov Bədirxan Vəziroğlu da 93-96-cı illər mənlə eyni Səngərdə 1-ci Qarabağ müharibəsində döyüşlərdə iştirak edib, çox qəhrəman bir igid cəsur oğlandı. Evladı 1-2-ci Qarabağ müharibəsində Füzuli rayonu uğrunda gedən döyüşlərdə şəhid olub. Biz xahiş edirik ki, qəhrəman şəhidimizin adı oxuduğu məktəbə verilsin, onun adı əbədiləşdirilsin. Cəlal Vəzirov vətənə xidmətə görə ordeni ilə təltif edildiyindən mövcud qanunvericiliyə uyğun olaraq adı təhsil müəssisəsinə verilə bilər. Lakin məlum olub ki, həmin məktəbə bir müddət əvvəl Təzəkənd kəndindən olan Şəhid Vəliyev Elnur Mirsiyab oğlunun adının verilməsi ilə bağlı müraciət edilib. Beyləqan rayon icra hakimiyyəti indi Elnur Vəliyevin adını rayon mərkəzindəki gənclər mərkəzinə verməklə kompromis variantı axtarır. Şəhid anası dekabr ayının əvvəlində həmin məktəbə öz oğlunun adının verilməsi üçün müraciət etmişdir. Biz vətəndaşa məlumat verdik ki, həmin məktəbin adına Vəliyev Elnurun adı gedib. Ona gənclər mərkəzi